Milli Məclisin İqtisadi Siyasət, Sanayi və Sahibkarlıq Komitəsinin sədri, millət vəkili Tahir Mirkişildən eksküzü müsahibəni təqdim edirik. Tahir müəllim, xoş gördük. Hoş gördük. Tahir müəllim, söhbətimizə 2024-cü ilin dövlət büdcəsi barədə sualla başlamaq istəyirəm. Hər il dövlət büdcəsi müzakirə olunanda büdcənin sosial yönümlü olması məsələsinə xüsusi diqqət yetirilir. Biz bugün deyə bilərikmi ki, məhz əhalinin rifah halının daha da yaxşılaşdırılmasına yönəlmiş olan dövlət büdcəsinin, sosial yönümlü dövlət büdcəsinin olması birbaşa Azərbaycanın milli iqtisadiyyatının inkişafı ilə əlaqəli bir məsələdir. Məncə bir mənalı olaraq bunu demək olar, çünki dövlət büdcə xərclərinin böyük bir hissəsi 2024-cü ildə 43%-ə yaxını məhz sosial xərclərə ayrılmışdır. Təbiətdə bildiyiniz kimi dövlət büdcəsi dövlətin mühüm və vacib bir maliyyə sənədidir. Məhz dövlət büdcəsini təhlil etməklə tam bilmək olur ki, növbəti il ərzində dövlətin nəinki iqtisadi sahədə, eyni zamanda sosial, səhiyyə, təhsil, iqtisadi aktivliyin artırılması, təhlükəsizlik sahəsində dövlətin hədəfləri nədən ibarətdir və bu siyasət necə həyata keçiriləcəkdir? Yəni, bu cəhətdən qeyd etdiyiniz sosial siyasət, möhtərəm cənab Prezident İlham Əliyevin uzun illərdir ki, həyata keçirdiyi siyasətin məhz ana xəttidir. Bu istiqamətdə indiyə qədər kifayət qədər işlər görülüb. Azərbaycan dövlət büdcəsinin və bütövlükdə Azərbaycan iqtisadiyyatının son 20 il ərzində keçdiyi yola fikir versəniz, Azərbaycan iqtisadi böyüdüyü qədər o qədər də sosial siyasət gücləndirmişdir. Mən sizə bir rəqəm deyim, bizim son 5 il ərzində dövlət büdcəsinin qeyri-neft sektorundan daxil olmaların həcmi təxminən 6 milyard manat artmışdır. Eyni də son 5 il ərzində Azərbaycanda dövlət büdcəsinin sosial xərclərinin həcmi də 6 milyard manat artaraq 15,7 milyard manatı çatmışdır. Yəni, son 5 il ərzində dövlət büdcəsinin qeyri-neft sektorundan daxil olmaların nə qədər artıbsa, o qədər həcmdə də sosial xərclər artmışdır ki, bu əslində belə baxsaq, iqtisadi dildə desək, büdcənin artan imkanlarının daha çox insanların sosial müdafiəsinin gücləndirilməsinə həsr olmasını deməyə imkan verir. Bugün Azərbaycan dövlət büdcəsindən birbaşa və dolayı 2,3 milyon insan sosial ödəniş alır. Bu, böyük bir rəqəmdir. Qeyd edim ki, Azərbaycan əhalisinin təxminən 23%-ə yaxın olan bir rəqəmdir. Amma eyni zamanda nəzərə alsaq ki, bugün Azərbaycan dövlət büdcəsindən həm də dolayı yolundan olan büdcələrə köçürmə vasitəsilə də insanların sosial qayğısı ilə yanaşı, onların sosial həyatının yaxşılaşması istiqamətində də çox işlər görülür. Məsələn, biz dövlət büdcəsindən icbari tibbi sığortanın büdcəsinin balanslaşması məqsədilə təxminən 1,4 milyard manat pul köçürülür ki, son təqsim bir il ərzində icbari tibbi sığortadan Azərbaycan əhalisinin təxminən 50%-ə yaxını istifadə etmişdir. Və hətta bugün bütövlükdə dövlət büdcəsindən maliyyələşən dövlət hesabına təhsil alanların, tələbələrin sayı təxminən 140 min nəfərə yaxındır. Onlardan 20 minə yaxını ki, güzəşli kateqoriya aiddir. Bunlar şəhid ailələrinin, əlillərin və digər güzəşli kateqoriyanın övladlarıdır ki, onların təsiri bütövlükdə təsir xərci dövlət tərəfindən ödənilir. Yəni, fikir verdinizsə, iqtisadiyyatın əslində keçən dövr ərzində ümumi həcmin artması, iqtisadiyyatda baş verən dəyişikliklər son nəticədə əhalinin maddi rifah halının daha da yaxşılaşmasına, onların sosial ödənişlərinin artmasına və eyni zamanda dövlət büdcəsi vasitəsilə ölkədə iqtisadi aktivliyin də artırılmasına gətirib çıxardır ki, bu dövlət büdcəsinin əsas funksiyasıdır. Azərbaycan iqtisadiyyatında məhz dövlət büdcəsinin bu funksiyasından geniş şəkildə istifadə olunur. Tarım, biz sosial ödənişlərdən danışırıq. Mən bir məsələyə istəyərdim toxunum, uşaq pulu məsələsinə. Zamanla bu məsələ ictimaiyyətdə geniş müzakirə olunur, amma bildiyim qədər uşaq pulu deyilən bir termin yoxdur, sosial müavinət termini var. Bilmək istəyərdik, Azərbaycanda bu sosial müavinətdən hansı kateqoriyadan olan əhali yararlanacaq? Ümumiyyətlə, Azərbaycanın dövlətinin sosial siyasəti hədəfli siyasətdir və bütün dünyada bugün tətbiq olunan və daha çox öz effektini verən bir siyasətdir. Çünki sosial siyasət kütləvi ola bilməz, daha çox ehtiyacı olan insanlara, amma eyni zamanda bu ehtiyacı olan insanların gələcəkdə ehtiyacı olmayan kateqoriyaya çevirmək baxımından sosial siyasət çox mühüm bir rol oynayır və hədəfi də bundan ibarətdir. Keçən dövr ərzində Azərbaycanda bildiyiniz kimi uşaqların sağlam böyüməsi, onların yaxşı təhsil alması,
eyni zamanda bir ixtisaslı kadr kimi yetişməsi və gələcəkdə Azərbaycanın hətta insan kapitalının çox mühüm bir hissəsi olması baxımından Azərbaycan dövləti sosial cəhətdən bir mühüm bir siyasət həyata keçirir. Bayaq da mən qeyd etdiyim kimi fikir verdinizsə həm təhsildə, həm səhimiyyədə və güzəşli kateqoriyada olan insanların övlətlərini oxuması üçün dövlət büdcəsindən xeyli vəsait sərf olunur. Məsələn, bugün 2024-cü il dövlət büdcəsində Azərbaycanın təkcə güzəşli kateqoriyadan olan 20 minə yaxın uşaqların ali təhsilinin və orta təhsilinin tam ödənməsi üçün dövlət büdcəsindən 39.7 milyon manat vəsait sərf olunacaqdır ki, bu əslində hədəfli, amma eyni zamanda maliyyə tərəfindən təmin olunmuş bir siyasətdir. Azərbaycan bildiyiniz kimi ünvanlı dövlət sosial yardımı proqramı çərçivəsində ehtiyacı olan eyni zamanda uşaqların da bir hissəsinin təhsil və səhiyyəsindən bağlı müəyyən xərclər ödənilir. Hal-hazırda bu kateqoriya getdikcə daha çox böyüyür və bu cəhətdən baxsaq güzəşli kateqoriya olan, yəni ki, məsəl üçün şəhid övladlarıdır, eyni zamanda vətən müharibəsində iştirak etmiş, əlil olmuş şəxslərin övladları və yaxud da ki, bugün bütövlükdə Azərbaycanda keçmiş məcburi köçkünlərin övladları bütövlükdə təhsil xərcindən azaddır ki, dövlət bu istiqamətdə öz maliyyə dəstəyini göstərir. Yəni, göründüyü kimi əslində kifayət qədər böyük və geniş kateqoriyada bugün uşaqlar, 18 yaşına qədər bir çox halda kateqoriya uşaqlar bugün dövlətdən öz sağlamlığı, təhsil alması və yaşaması üçün sosial ödənişlər alır ki, mən də düşünürəm ki, bunun da son hədəfi təbii ki, ehtiyacı olan uşaqlara sizin dildə desək, uşaq pulu kimi adlanan bir terminlən yox, daha çox artıq ünvanlı dövlət sosial yardımı siyasəti kateqoriyasında ehtiyacı olan uşaqlara dövlət qayğısını daim göstərməkdir. Və mən qeyd etmək istəyirəm ki, bu kateqoriya hər il artır və dövlət büdcəsindən, eyni zamanda dövlət vəsaiti hesabına sosial ödəniş alan uşaqların kateqoriyası, siz fikir versəniz, ildən ilə həm say baxımından, həm də əhatə baxımından yetişir, genişlənir. Aydındır. Tahir müəllim, qlobal miqyasda böhranlı və çağırışlarla dolu bir ili yola salmaq üzrəyik və son dövrlər istər iqtisadi, istər siyasi arenada baş verənlərə biz nəzər yetirdikdə görürük ki, qlobalaşma başa çatmayıb, sadəcə formasını dəyişib. Belə bir şəraitdə, belə bir dövrdə Azərbaycan iqtisadiyyatı üçün gözəntilər nələrdən ibarətdir? Bugün ümumiyyətlə dünyada 2-ci dünya müharibəsindən sonra başlayan və getdikcə demək olar ki, formalaşan bir iqtisadi siyasətin sonu gəlib demək əsasımız vardır. Çünki bugün məhz pandemiyadan sonra baş verən hadisələr və bütünlükdə bugün dünyada dünya nizamının pozulması, dünyada baş verən müharibələr və qarşılıqlı şəkildə tətbiq olunan sanksiyalar indiyə qədər razılaşdırılmış iqtisadi norma və münasibətlərin tamamilə əksini bugün nümayiş etdirməkdədir. Yəni bu cəhətdən baxsaq, artıq hər bir dövlət daha çox öz milli maraqlarını qorumaq, inteqrasiyadan, qloballaşmaqdan daha çox öz əhalisini və insanlarını qorumaq, iqtisadiyyatını qorumaq baxımından iqtisadi siyasət yürütməyə çalışırlar ki, burada da iqtisadi müstəqillik və dövlətin iqtisadi gücü çox mühüm amildir və çox mühüm güc rolu oynayır. Yəni bu cəhətdən baxsaq, dünya bir tərəfdən texnoloji cəhətdən qloballaşır. Çünki bugün texnoloji inkişafın qarşısından almaq mümkün deyil. Bu insanların artıq vərdişlərində, istehlakçı qabiliyyətlərində bir-birini oxşamaq və bir-birini təkrarlamaq kimi bir trendi biz görürük. Amma digər bir tərəfdən qeyd etdiyim kimi, bu trendin arxasında həm də eyni zamanda dövlətlərin iqtisadi suverenliyini qəsd etmək və bir çox hallarda isə onları borçdan, iqtisadi suverenlikdən məhrum etmək kimi bir siyasət də görür. Bugün bütün dünyada inkişaf etmiş ölkələrin qlobal borcu onların müdaxilə məhsulunun təxminin 110%-dən çoxunu təşkil edir. Bugün inkişaf etməkdə olan ölkələrin xarici borçları onların müdaxilə məhsulunun 70% həcmindədir ki, bütünlükdə bu borcun kifayət qədər yuxarı olması iqtisadi müstəqilliyi və suverenliyə hansı təhdidlərin olmasını deməyə əsas verir. Azərbaycan bu cəhətdən fərqli bir iqtisadi siyasət yürüdür. Yəni keçən dövr ərzində Azərbaycan iqtisadi siyasətinə fikir versəniz, bu daha çox iqtisadi müstəqillik, iqtisadi suverenlik və bu istiqamətdə əhalinin daha iqtisadi cəhətdən maddi rifahının artırmasına yönəlmiş bir siyasət yürüdürük. Və təsadüfi deyil ki, siz fikir versəniz, pandemiya vaxtı 2020-ci ildə bütövlükdə dünya və yaxud da ki, region ölkələri sizində iqtisadiyyatı ən az ölkələrdən biri, azalan ölkələrdən biri məhz Azərbaycan oldu. Bu da bizim iqtisadi müstəqilliyimizin və suverenliyimizin nəticəsi oldu. Biz ən çox əhaliyə və ən çevik yardım edən bir dövlət olduq ki, bu cəhətdən baxsaq Azərbaycanın iqtisadi imkanları və bundan yaranan çox mühüm bir çevik siyasətin yürülməsinin nəticəsi oldu. Təbii ki, Azərbaycan iqtisadiyyatı da daim dəyişir. Burada bir ciddi şəkildə möhtərəm cənab prezident rəhbərliyi iqtisadi islahatlar aparılır. Çünki Azərbaycan iqtisadiyyatının bir hissəsi, yəni neft, qaz olan hissəsi kifayət qədər dünyada baş verən iqtisadi konyunkturdan və volatilitdən çox asılıdır ki, biz bunların təsirlərini 2015-2016-cı ildə biz gördük.
neftin qiymətinin birdən-birə 15 dollara qədər düşməsini də biz müşahidə etdik. Yəni, son bir neçə il ərzində də bir şey versəniz, neftin qiymətləri kifayət qədər volatildir. Yəni, bu cəhətdən baxsaq, iqtisadiyyatın təxminən 35%-ni təşkil edən neft qaz sektorunda baş verən dəyişmələr avtomatik olaraq Azərbaycan iqtisadiyyatına da təsirsiz ötüşmür heç zaman. Amma bununla yanaşı iqtisadi dayanıqlığı artırmaq və getdikcə daha çox bu təsirlərdən özümüzü qorumaq üçün Azərbaycanda qeyri-neft sektorunun inkişafı ilə bağlı son 20 il ərzində kifayət qədər işlər görülür və təsadüfi deyil ki, bu il artıq qeyri-neft sektoru bizim iqtisadiyyatımızın təxminən 65%-ni, 2024-cü ildə 71%-ni təşkil edəcəkdir. Azərbaycanın iqtisadi artımı bildiyiniz kimi növbəti ildə qeyri-neft sektorunun 4,6% biz iqtisadi artım gözləyirik. Bu ilin sonuna qeyri-neft sektorunun təxminən 3%-dən biraz artıq artmasını biz gözləyirik. Belə bir proqnozlar mövcuddur. Yəni, bugün baxsaq, bütövlükdə qeyri-neft sektorunda baş verən, xüsusən də qeyri-neft ixracımızın son ildə sürətlə artması bunu demə əsas verir ki, Azərbaycan qeyri-neft sektorunda, yəni iqtisadiyyatın strukturunun keyfiyyətində çox mühüm dəyişikliklər etməyi planlaşdırır və buna nail olmaqdadır. Təbii ki, bütün bunlarla yanaşı bizim ən çox nail olmaq istədiyimiz hədəflərdən biri qeyri-neft ixracımızın daha çox artması, büdcə gəlirlərimizdə qeyri-neft sektorunun inkişafının payının daha da artması, 2024-cü ildə Azərbaycan dövlət büdcəsi gəlirlərinin təxminən 50%-ə yaxını qeyri-neft sektorunun hesabına formalaşacaqdır ki, biz növbəti hədəf və yaxud da ki, növbəti bir missiya kimi bunu getdikcə daha çox artırmaq və daha çox qeyri-neft sektorundan gələn büdcə gəlirləri hesabına cari xərcləri tamamilə bağlamaq kimi belə bir missiya belə bir hədəf də mövcuddur. Bundan yanaşı iqtisadiyyatın potensialı kifayət qədər böyükdür. Yəni, bugün Azərbaycan iqtisadiyyatı qlobal miqyasda şərq-qərb və şimal-cənub istiqamətində açılan bir iqtisadiyyatdır. Bizim çox inkişaf etmiş infrastrukturumuz mövcuddur hal-hazırda. Azərbaycan düşünürəm ki, sahibkarlar bu üstünlükdən daha çox əldə etmək kimi belə bir şansı da qazanıblar. Bizim Azərbaycan sahibkarlar Azərbaycan istehsalının istənilən bir məhsulu şimal-cənub şərq-qərb istiqamətində daha ucuz və daha keyfiyyətli ixrac etmək imkanları mövcuddur ki, bu iqtisadiyyatın açıqlığı deməkdir. İkinci tərəfdən baxsaq, Azərbaycanın bunun nəticəsində turizm, tikinti, nəqliyyat, farmasiya texnologiyaları sayəsində emal sənayesi inkişafında kifayət qədər potensialımız bizim mövcuddur. Çünki biz son illər ərzində sabit olaraq kənd təsərrüfatının ildə 3%-ə qədər artımına nail olmuşuq. Amma müşahidələr göstərir ki, biz birinci mərhələdən keçərək ikinci mərhələdə daha çox işlər görmək kimi planlar və ya da hədəflər var və yaxud da olmalıdır. Bunlar emal sənayesidir, əlavə dəyər gətirən məhsulların istehsal və ixrac olmasıdır, xidmətlərin daha çox inkişaf etdirilməsidir və düşünürəm ki, bax, bu dediyim istiqamətlərdə inkişaf Azərbaycanın iqtisadiyyatının növbəti illərdə daha çox artmasına və iqtisadiyyatın həcm olaraq eyni zamanda da və struktur olaraq daha çox inkişafına gətirib çıxardacaqdır. Darmən, baş verə biləcək əsasən dünya miqyasına gözlənilən böhranlardan biri də ərzaq qıtlığı problemidir. Bu səbəbdən də ölkəmiz mümkün qədər ərzaq qıtlığının qarşısını almaq üçün idxaldan asılığı azaltmağa çalışır. Bütövlükdə ərzaq təhlükəsizliyi problemi riskinin qarşısını almaq üçün hansı addımlar atılır və atılmalıdır? Bu çox ciddi bir problemdir. Bildiyiniz kimi dünyanı hal-hazırda ən çox narahat edən məsələlərdən biri də məhz ərzaq qıtlığı ilə bağlıdır. Çünki bunun obyektiv səbəbləri vardır. Dünya əhalisi durmadan artır, resurslar məhduddur və dünyada azlıq çəkən insanların sayı pandemiyadan sonra artıq kəskin şəkildə artmağa başlamışdır. Məsələn, əgər pandemiyaya qədər azlıqdan əziyyət çəkən ölkələrin sayı cəmi 53 idisə, 2020-ci ildən sonra hal-hazırda əhalisi azlıqdan əziyyət çəkən dövlətlərin sayı artıq 79-a çatmışdır. Bugün dünyada 345 milyona qədər əhali azlıqdan əziyyət çəkir. Təsəvvür edin ki, təxmini hesablamalara görə 2050-ci ilə qədər bugünkü məhsul istehsalı 70% artmalıdır ki, həcm olaraq ki, o zaman 2050-ci ildə dünyada əhalinin ərzaq olan tələbatını ödəmək üçün ki, bugünkü templər əslində bunun ola bilməsinə bağlı ciddi çağırışların olmasını əsas gətirir. Eyni zamanda son zamanlar baş verən hadisələr, xüsusən Rusiya-Ukrayna müharibəsi, enerji daşıyıcılar qiymətlərində olan fərqlər və yaxud da ki, daşıma arasında daşımalarda olan dəngəmələr bugün ərzağın çatdırılması ilə bağlı. Yəni, ərzaq təhlükəsizliyi yalnız ərzağın özünün olması deyil, həm də eyni zamanda onun əl çatanlığını təmin etməkdir. Əl çatanlıqla bağlı çox ciddi şəkildə problemlərin olduğunu göstərməkdədir. Azərbaycanda bildiyiniz kimi, nəinki indi, hətta pandemiyadan belə çox illər əvvəl, 2001-ci ildən etibarən Azərbaycanda ərzaq təhlükəsizliyinin təmin olmasından bağlı dövlət proqramları mövcuddur ki, və keçən dövr ərzində ərzaq təhlükəsizliyinin 3 komponenti olan, yəni ərzağın özünün olması, istehsal olunması, ikincisi onun əl çatan olması,
Üçüncüsü isə onun keyfiyyətinin yüksək olmasına bağlı xeyli işlər görmüşdür. Və kesin dövr ərzində mən düşünürəm ki, Azərbaycan hal-hazırda bildiyiniz kimi bir çox ərzaq məhsulları üzrə özü-özünün təminatı bəzi hallarda 100%, bəzən 100%-dən daha artıqdır. Mən sizə bir rəqəm deyim, son bir il ərzində Azərbaycan əhalisi təxminən 30 milyard manat yaxın vəsaiti ərzağa istehlak kimi xərcləmişdir. Son bir il ərzində baxsaq, Azərbaycan hansı həcmdə ərzaq məhsulları idxal etmişdir? Onların həcmi təxminən 4 milyard manatdan belə çoxdur. O demək ki, biz hal-hazırda əhalimizin istehlak etdiyi ərzağa sərf etdiyi xərclərin təxminən 15%-nə yaxınını biz idxal edirik. Yəni, ümumi götürsə, belə çıxır ki, biz bütövlükdə 85%-ə qədər özümüz ərzaqla təmin edirik ki, bu ərzaq təhlükəsizliyi baxımından yaxşı göstərici sayılır. Düzdür, bəzi məhsullar var ki, onlarla bağlı, xüsusən də ərzaqlıq buğdayla bağlı öz-özünün təminat təxminən 60%-dən biraz yuxarıdır. Amma bildiyiniz kimi son bir il ərzində Azərbaycanda bu istiqamətdə xüsusən də ərzaqlıq buğdanın əkilməsi ilə bağlı, sahibkarlara su varma sistemlərlə bağlı yeni bir dəstək mexanizminin hazırlanması düşünürəm ki, növbəti illərdə Azərbaycanda bu istiqamətdə müəyyən nəticələrin əldə olunmasına imkan yaradacaqdır. Ümumi olaraq qeyd etmək istəyirəm ki, büdcə xərclərinin hər il təxminən 500 milyon manata yaxınını məhz ərzaq təhlükəsizliyinin təmin olunması üçün xərclənilir. Bu istiqamətdə Azərbaycan hökumətinin atdığı addımlar, xüsusən də bəzi hallarda ixraca nəzarət ki, bəzi ölkələr ərzaq məhsullarının bir ölkədən çıxarılmasının və sürətli şəkildə çıxarılması ilə bağlı müəyyən sxemlər də həyata keçirirlər ki, düşünürəm ki, hökumətin çevik addımları bunlara nəzarət etmək imkan verir, amma son bir neçə il ərzində mən düşünürəm ki, Azərbaycanda ərzaq qıtlığı ilə bağlı hər hansı bir hal problem müşahidə olunmur. Bunun da əsas səbəbi bu istiqamətdə atılan çevik addımlar istehsalımızın daim artması, Azərbaycanda bu istiqamətdə kiçik və orta sahibkarlıq subyektlərinin kifayət qədər aktiv olmasının yanaşı, eyni zamanda bir məsələni də qeyd etmək istəyərdim ki, bildiyiniz kimi Milli Məclis hal-hazırda dövlət ehtiyatları haqqında qanun artıq 3-cü oxunuşda da qəbul etmişdir. Azərbaycanda Dövlət Ehtiyatları Agentliyi də yaranmışdır xüsus olaraq və yeni tətbiq olunan qaydalara görə bütövlükdə 3 aylıq dövlət ehtiyatlarının ölkədə mövcud olmasına bağlı yeni bir mexanizm hazırlanır ki, burada yalnız dövlətin deyil, eyni zamanda sahibkarların da xüsusi rol oynamasına bağlı müəyyən mexanizmlər qanunda artıq mövcud. Düşünürəm ki, atılan bir yeni addımlar və qəbul olunan yeni qanun Azərbaycanda növbəti illərdə ərzaq qıtlığı ilə bağlı yarana biləcək strateji problemlərin qarşılanmaq üçün yeni bir mexanizm və yeni bir mərhələlər açacaqdır. Tarım əm, Qarabağ və Şərqi Zəngəzurda aparılan abadlıq işləri, yenidən qurma işləri, bərpa işləri genişdir və ümumiyyətlə işğaldan azad olunmuş ərazilərimizin yenidən qurulması, bura həyatın yenidən qayıtması, iqtisadi inkişafın təməlinin qoyulması necə düşünürsünüz? Azərbaycanın investisiya cəlb ediciliyini artıra bilərmi? İlk öncə deyim ki, Qarabağın tam işğaldan azad olması və 2023-cü ildə Möhtərəm Cənab Prezident tərəfindən Xankəndi bayrağının qaldırılması Azərbaycan insanlarında özünə əminlik, eyni zamanda gələcəyə inamı kəskin şəkildə artırmışdır. Və bugün iqtisadi nəzəriyyələrdə ən geniş öyrənilən məsələlərdən biri, əgər insanlarda özünə əminlik və gələcəyə baxışda olan əminlik getdikcə artarsa, bu zaman iqtisadi inkişaf üçün çox mühüm bir inkişaf mənbəyi yaranmaqdadır. Çünki məhz gələcəyə inamlı olması investisiyalar artırılır, özünə əminliyinin olması, hər hansı bir ideyalarını həyata keçirməsi üçün daha çox cəhd etmək imkanı yaradır ki, bu müasir iqtisadiyyatın, xüsusən innovasiyaların mühüm və vacib şərtlərindən biri sayılır. Ya bu cəhətdən baxsaq, Qarabağda baş verən proseslər yalnız bugünlə bağlı deyil, eyni zamanda Azərbaycan iqtisadiyyatının bütövlükdə gələcəyinin dinamik inkişafı üçün çox mühüm şərtlərdən biridir. Bugünə qədər bildiyiniz kimi işğaldan azad olunmuş ərazilərin bərpası üçün Azərbaycan dövlət tərəfindən, xüsusən dövlət büdcəsindən 12 milyard manata yaxın vəsait ayrılmışdır ki, növbətinin dövlət büdcəsində də 4 milyard manat vəsaitin ayrılması planlaşdırılır. Əslində 2026-cı ilə qədər 140 min insanın öz yurd yuvasına geri qaytarılmasına bağlı dövlət proqramı da mövcuddur. Bütövlükdə bu məsələnin bir hissəsi sosial və mənəvi məsələdir. Yəni, insanların öz doğma yurd yuvasına dönməsi Azərbaycan dövlətinin mühüm sosial siyasətidir. Amma eyni zamanda da bütövlükdə regionda infrastrukturun yaranması, bərpa olunması, yeni innovasiyaların tətbiq olunması bu bölgənin gələcəkdə Azərbaycan iqtisadiyyatı üçün mühüm inkişaf mənbələrindən birinə çevrilməsi şansını yaradır. Çünki tətbiq olunan infrastruktur tamamilə yeni texnologiyaya əsaslandığı üçün yeni iqtisadiyyatın tələblərinə tam cavab verir. İkinci bir tərəfdən bölgənin çox zəngin təbii ehtiyatları mövcuddur. Bu yaşıl enerji ilə bağlıdır, bu su ehtiyatlarından bağlıdır.
əkinə yararlı torpaqlarımız, turizmdən bağlı ciddi ehtiyatlar mövcuddur. Amma eyni zamanda qeyd edim ki, Azərbaycan qanunvericiliyində həmin bölgədə sahibkarların 10 il müddətinə bütün vergilərdən azad olması, onların işıq, su və digər kommunal, hətta sosial ödənişlərdə sahibkarlara dövlət büdcəsindən dəstəklə bağlı mexanizmlər mövcuddur. Və biz düşünürük ki, infrastruktur mərhələləri tam yekunlaşandan sonra və ərazidə təhlükəsizlik tədbirləri düşünürəm ki, əlçatan səviyyədə olduğu zaman, çünki bildiyiniz kimi ən böyük qarşıda duran maneələr məhz minalar və təhlükəsizliklə bağlıdır. Bu zaman bölgəyə xüsusən daxili və xarici investisiyaların axınını biz müşahidə edə biləcəyik. Çünki mövcud kommunikasiyaların açılması, xüsusən də son zamanlar Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasından maliyyə ilə bağlı inamın və ümidin daha da güclənməsi bu deməyə əsas verir ki, həmin bölgədə istehsal olunan və yaxud da ki, investisiya qoyan daxil və xarici investorlar həmin bölgədən məhsulları daha rahat, daha sürətli digər bazarlara ixrac etmək və eyni zamanda vergilərdən azad olduğu üçün daha ucuz maya dəyərinə sahib olmaq imkanını qazanacaqlar ki, bax bu, o bölgədə Azərbaycan iqtisadiyyatı üçün yeni bir inkişaf mənbəsinin yaranmasına gətirib çıxacaqdır. Aydındır, tabii mən istərdim inflyasiya məsələsində də toxunaq. Qlobal miqyasda inflyasiya ilə mübarizə tədbirləri davam etdirilir. Bu məqsədlə regulatorlar, mərkəzi banklar sərt monetar siyasəti həyata keçirirlər. Düz yumuşalmalar var, amma proqnozlar müxtəlifdir. Yəni, inflyasiya ilə bağlı müxtəlif proqnozlar, müxtəlif mövqelər sərgiləyirlər. Siz necə düşünürsünüz? Təhlillər və gözləntiləri nəzərdən keçirsək, bütövlükdə inflyasiya templərinin hədəf dəhlizinə nə zaman qayıdacağını demək mümkündür? Bilirsiniz, inflyasiya ilə bağlı məsələlər bugün ən çox iqtisadçılar tərəfindən təhlil edilən, mübahisə olunan məsələlərdən biridir. Məsəl üçün, bildiyiniz kimi, uzun illər ərzində, xüsusən 90-cı illərdən etibarən, dünya iqtisadiyyatində inflyasiyanın hədəfinin 2% olmasından bağlı belə bir monetar siyasət mövcud idi ki, hal-hazırda bunun 2%-in doğru olub-olmamasından bağlı da mübahisə mövcuddur. Məsələn, bugün dünyada iqtisadçılar deyirlər ki, dünya iqtisadiyyatının hal-hazırda yaranan məşğulluq, iqtisadi inkişafla bağlı problemini həll etmək üçün inflyasiyanın məqbul qəbul olunan hədəfi təxminən 3.5-4% ətrafında olmalıdır ki, bu əvvəllər həmişə bizim sizdən 2% saydığımız hədəfdən təxminən 2 dəfə çoxdur. Yəni, bugün dünya iqtisadiyyatı struktur və keyfiyyət tərkib olaraq kifayət qədər daha çox dəyişib. Eyni zamanda pandemiya vaxtı dünyanın heç zaman üzləşmədiyi bir problemlə yarandığı zaman ki, dünyada hökumətlər bildiyiniz kimi süni şəkildə təklifi məhdudlaşdırdılar və bu zaman daha çox əhalinin sosial ödənişlərini artırdılar. Hal-hazırda bu problemin, yəni bu halın yaratdığı problemlərlə dünyada dövlətlər hal-hazırda mübarizə aparmaqdadırlar. Çünki bir tərəfdən həmin o, belə deyim, vertolyotla paylanan pulların geri yığılması ilə bağlı sərt monetar siyasət yürüdülür. Bu sərt monetar siyasət dünyada iqtisadi inkişafın zəifləməsinə gətirib çıxardır. Bir tərəfdən baxsaq isə inflyasiya mövcuddur. İnflyasiyanın qarşısını almaq üçün istənilən halda sərt monetar siyasəti yürüdülməlidir. Yəni bütün bunların hamısı sadəcə bir spiralın tərkib hissəsi kimi baxsaq, hal-hazırda mən düşünürəm ki, yeni iqtisadi siyasət bəzən yeni alətlərə, bir çox hallarda isə daha çevik alətlərin qəbuluna ehtiyac yaratmaqdadır. Yəni, bu cəhətdən baxsaq, bugün inflyasiya bildiyiniz kimi artıq qlobal həcmdə tətbiq olunan son sərt monetar siyasətlərdən sonra artıq müəyyən dərəcədə səngimə müşahidə olunmaqdadır. Bu ilin sonunda Azərbaycanın inflyasiyanın 9.5%, gələn il 5.3%-ə qədər orta illik inflyasiyanın enməsi ilə bağlı proqnozlar mövcuddur. 2027-ci ilə qədər Azərbaycanın inflyasiyanın orta illik göstəricisinin 4.2% olmasından bağlı hökumətin verdiyi proqnozlar da mövcuddur. Yəni, bütün bunlar onu deməyə əsas verir ki, indiki sərt monetar siyasət nəticəsində, eyni zamanda bir çox hallarda isə xərclərin sıxılması nəticəsində inflyasiyanın hədəf çərçivəsi kimi sayılan 3.5-4% ətrafına gətirib çıxartmaq mümkün olacaq. Amma burada sual tamamilə başqadır ki, o zaman iqtisadi inkişafa və iqtisadi artıma, məşğulluğun artmasına nail olmaq üçün isə hansı alətlərdən və hansı daha çox tədbirlərdən istifadə etmək lazımdır. Çünki düşünürəm ki, bu istiqamətdə Azərbaycanda son zamanlar qəbul olunan qanunlar, xüsusən də dövlət özəl tərəfdaşlığı qanunu, rəqabət məcəlləsi artıq qəbul olundu. Yəni, bütün bunlar və dövlətin qəbul etdiyi 2022-2026-cı illər sosial iqtisadi inkişaf strategiyasında
çox aydın şəkildə yazılır ki, Azərbaycanda indidən sonra iqtisadi inkişafın və artımın əsasında müstəsna olaraq özəl təşəbbüskarlıq və özəl sektorla əməkdaşlıq durur. Və düşünürəm ki, bax, bu istiqamətdə bizim daha çox işlər görmək ehtiyacımız yaranacaq ki, məhz özəl investorların təşəbbüslərinin daha çox olması, xarici investorlar yanaşı daxili investorların birgə layihələri həyata keçirilməsi, dövlətin bir çox funksiyalarının gələcəkdə özəl sektora ötürülməsi və bununla bağlı keyfiyyətin və effektivliyinin daha çox artması istiqamətində ki, bu istiqamətdə dövlət siyasəti mövcuddur. Amma eyni zamanda bunları icra etmək üçün düşünürəm ki, yeni tədbirlərə və eyni zamanda yeni alətlər lazım olacaqdır. Bax, bütün bunların tək məqsədi inflyasiya zənciri olmaqla həm də iqtisadi artma və məşğulluğun daha çox təmin olmasının nail olmaqdır ki, Azərbaycan dövlətinin, xüsusən dövlət başçısı Cənab İlham Əliyevin yürütdüyü iqtisadi siyasət nəticəsində biz əminik ki, növbəti illərdə biz bunların hər ikisini nail ola biləcəyik. Yəni həm inflyasiyanı cilovlaya biləcəyik, həm də eyni zamanda yeni iş yerlərinin yaradılması və iqtisadi artıma nail olmaq istiqamətində yeni imkanlar yaranmaqla bu istiqamətdə yeni nəticələr əldə olması biz müşahidə edəcəyik. Tarımən, rəqabət qabiliyyətli insan kapitalının formalaşması və yüksək ixtisaslı kadrların yetişdirilməsi. Yəqin siz də mənimlə razılaşarsınız ki, istənilən iqtisadi modeldə iqtisadi inkişafa nail olmaq üçün bu iki faktorun xüsusi önəmi var. Bəs Azərbaycan iqtisadiyyatında bu potensialı necə qiymətləndirirsiniz? Klassik iqtisadiyyatdan artıq uzaqlaşmaq təbii ki, bütün dünyada insan kapitalının rolunu birdən-birə önə çıxartmışdır. Məsələn, bugün dünyada inkişaf etmiş ölkələrdə ölkələrin kapitalının təxminən 75% artıq insan kapitalı sayılır. Yəni, bu cəhətdən baxsaq, Azərbaycanın da bu istiqamətdə həyata keçirdiyi iqtisadi və sosial siyasətin əsas məqsədlərindən biri insan resursları və insan kapitalını inkişaf etdirməkdir. Yəni, bu cəhətdən baxsaq, Azərbaycanda son illər ərzində həyata keçirilən siyasət nəticəsində fikir versəniz, milli ixtisaslı kadrların sayının getdikcə artması, və Azərbaycanın bir çox layihələrində olmasında milli kadrlardan geniş istifadə olması Azərbaycanın insan kapitalına bağlı potensialın yüksək olmasını deməyə əsas verir. Məsələn, bugün bizim uğurla inkişaf etdirdiyimiz kosmik proqramların idarə olunması tamamilə Azərbaycan milli kadrlar tərəfindən idarə olunur. Bugün bayrağımızı Şuşaya taxan və Qarabağı azad edən Azərbaycan ordusu sırf insan kapitalı hesabına, yəni Şuşanın alınması hər hansı bir texnoloji cəhətdən deyil, məhz insanların bizim o ürəkli qəhrəmanlarımızın hesabına baş vermişdir ki, bunlar da təbii ki, insan kapitalı kimi sayılmalıdır. Yəni, insan kapitalı tək ixtisaslı kadrlar deyil, eyni zamanda ixtisaslı və döyüşkən ordunun və bundan bağlı mühüm bizim peşəkar əsgərlərinin olmasını da ixtisaslı kadrlar və insan kapitalı kimi saymaq lazımdır. Təbii ki, bugün gənclərimizin milli vətənpərvər ruhda təlqin olunması, onlara bu istiqamət hazırlanması, Azərbaycan gənclərinin bir çox hissəsinin həm də xarici ali təhsil məsələlərində təhsil alması və onların sonra qayıdaraq Azərbaycanda özəl və dövlət sektorunda mühüm postlara yiyələnməsi bu deməyə əsas verir ki, Azərbaycanda bu istiqamətdə aparılan siyasət ardıcıldır və bunun alternativi yoxdur. Gələcəkdə də daha çox bu istiqamətdə biz aparılan işlərin şahidi olacaq. Bütövlükdə qeyd etmək istəyirdim ki, Azərbaycan insanı və azərbaycanlılar daim yeniliklərə açıq olan bir xalqıq biz. Bu çox mühüm bir üstünlükdür. Biz konservativ deyil, məhz dünyada baş verən yenilikləri daha çox mənimsəyən və daha çox tətbiq edən bir xalqıq. Təsadüf edir ki, Azərbaycanda əhalinin bugün 85%-dən çoxu internetdən istifadə edir. Yəni, hər bir yeni yaranan bir innovasiyanı qısa müddət ərzində siz Azərbaycanda görə bilərsiniz. Yəni, bu cəhətdən baxsaq, bir çox ixtiraların, dünyada baş verən bəzi startapların və eyni zamanda yeni texnoloji şirkətlərin tərkibində xeyli sayıda Azərbaycanlı mütəxəssislər çalışır. Bunu deməyə imkan verir ki, biz Azərbaycanlı bir xalq olaraq çox güclü şəkildə innovasiyalara, yeniliklərə və digər istiqamətdə alətlərin tətbiqinə potensialla malik bir xalqıq və dövlətin də bu istiqamətdə məhz qəbul etdiyi qanunvericilik aktları, həyata keçirilən siyasət də bu kapitalın daha çox inkişafı istiqamətinə yönəldir. Mən düşünürəm ki, biz növbəti illərdə də həm son zamanlar bizim gənclərimizin kifayət qədər aktiv olması, yaxşı təhsil alması və gənclərimizin yenilikçi ideyalara malik olması Azərbaycanın insan kapitalının gələcək iqtisadi inkişafımızda çox mühüm bir yer tutmasına gətirib çıxaracaqdır ki, zaten gələcək iqtisadi inkişafın da bizim əldə olunmasında ən böyük ümidlərimiz, inamlarımızdan biri də məhz insan kapitalı ilə bağlıdır. Tamam, təşəkkür edirəm. Çox sağ olun. Vaxt ayırdınız və suallarınızı cavablandırdınız. Buyurun.